Xəbər verdiyimiz kimi müğənni Aslan Hüseynov ötən gün avtomobil qəzasında vəfat edib. Oxu24.com xəbər verir ki, aparıcı İlgiz Əkbər sənətçinin atasından danışıb. O bildirib ki, Aslanın atası xəstədir. Atasının Aslanın ölümündən xəbəri yoxdur. Deyirlər xəstədir, ona heç nə demirlər. Qeyd edək ki, sənətçi Gəncədə anasının yanında dəfn edilib. Allah rəhmət eləsin.